Verilişin sponsorları: Natura Siberica, gözəllik təbii olmalıdır. Pasta del Capitano, Avropanın ilk diş macunu. Kalsium D3 Nikamet, osteoporozsuz və sınıqlarsız həyat. Baharın gəlişinə artıq günlər qalıb. Həqiqətən havanın dəyişdiyini görmək, təbiətin daha yaşıl olduğunu, yəni bu bahar ab-havasını hətta içinə çəkmək belə çox yaşamağın düşünürəm ki, əsas şərtlərindən biridir. Ümumiyyətlə, əgər doğulan günəşə, qaran yağa və ya açılan çiçəyə sevinirsinizsə, demək ki, sizin sağlamlığınız yerindədir. Xoş gördük. Bugünkü proqramda qalxana bənzər vəzin əməliyyatı üçün göstərişlər. Novruz süfrəsindən qida allergiyasına qədər. Menyumuzda Şabalıdın rolu. Qida allergiyasına qarşı xalq üsulları. Daha bəlkə verilişlərimizin birisində biz qalxana bənzər vəzin düyünlü xəstəliklərinin əməliyyatsız metodla, başqa bir metodla müalicəsindən danışmışdıq. Amma təəssüf ki, o hər zaman effektli olmur və ümumiyyətlə dərman müalicəsində və bəzən cərrahi müalicəyə yenə də ehtiyac qalır. Əslində, biz təbii ki, müxtəlif mövzulara toxuna bilərik, amma əsas başlıca mövzumuz dəyişməz olaraq qalır. Bu da qalxanvari bəzin xəstəlikləridir ki, həqiqətən son zamanlar çox aktual bir problemdir və ona görə də bizi bir daha bu mövzuya qayıtmağa məcbur edir. Mən istərdim ki, rubrikamızın qonaqlarını dəvət edim. Özəl qonaqlarımız olacaq əslində, yəni xaricdən təşrif buyurmuş qonağımız WorldMed klinikasına, yəni gələn bir mütəxəssisi dəvət edir. Avropanın aparıcı mütəxəssislərindən biri Professor Gerd Dostal. Professor Gerd Dostal 1967-1969-cu illərdə tibb assistenti fəaliyyəti göstərib. 1969-cu ilin avqust ayında tibbi praktika üzrə lisenziya alıb. 1969-cu ilin oktyabr ayından 1972-ci ilin mart ayına qədər Kolon Universitetinin elmi assistenti, 1972-ci ilin aprelindən 1983-cü ilin aprelinə qədər Essen Universitetinin elmi assistenti və cərrahiyyə şöbəsinin direktor müavini, 1975-ci ilin oktyabrından cərrahiyyə üzrə mütəxəssis, 1977-ci ilin mayından postdoktoranturada məruzəçi kvalifikasiyası alıb. 1978-ci 1983-cü illərdə baş məsləhətçi, 1981-ci ilin may ayından professor, 1982-ci ilin may ayında isə damar cərrahiyyəsi üzrə mütəxəssis, 1983-2005-ci illərdə Ebersberg Universitetinin ümumi, visceral və damar cərrahiyyəsi şöbəsinin müdürü, 2005-ci ildən qalxanvari vəz, qasıq və abdominal yırtıqlar üzrə abdominal cərrahiyyə, gastrointestinal yolu və pankreas üzərində cərrahiyyə, minimal invaziv endoskopik abdominal cərrahiyyəsi üzrə təcrübəli həkim fəaliyyəti göstərir. Xoş gəlmişsiniz. Hello. Xoş gəlmişsiniz. Və daha bir qonağımız var. Lalə xanım, sizə təqdim edeyim. Klinikanın tibbi menedjeri, eyni zamanda həkim Lalə xanım Əhmədova ünsiyyət qurmaqda bizə yardımcı olacaq. Mən ümumiyyətlə soruşmaq istəyirdim ki, biz əvvəlcə də həqiqətən də burada bir qalxana bənzər vəzi xəstəlikləri haqqında çox danışmışdıq. Xüsusilə də radioaktiv yod müalicəsindən danışmışdıq. Ancaq mən özüm də həkim olduğu üçün bilirəm ki, bu hər zaman fayda eləmir. Bəzən əməliyyat eləmək lazım. Hansı xəstələrə əməliyyat eləmək lazımdır? Yes, there are müxtəlif cür göstərişlər olur əməliyyatlar üçün. Onların ən biri də qalxanvari vəzdə düyünün olması. İkinci bir göstəriş düyünlərdən başqa qalxanvari vəzdə olan xərçəng xəstəliyidir. Yəni, mütləq göstəriş. Mütləq göstəriş, bəli. Yes, third cases are. Yəni üçüncü bir göstəriş belədir ki, qalxanvari vəzin böyüməsidir, yəni hipertrofiyasıdır və ondan da başqa bir dənə də göstəriş qalxanvari vəzin hiperfunksiyasıdır və orada da həmçinin düyünlərin aşkar olması da ola bilər və düyünlərin olmasına nasil olaraq qalxanvari vəz tam və ya hissəvi reziksiya olunmalıdır. Yəni belə bir göstərişlər var. Hər xəstəni alıb, məsələn, bu üç şərti yerinə gətirən hər hansı bir xəstəni alıb həmin saat cərrahi əməliyyata almaq lazımdır mı, yoxsa onları müəyyən qədər əvvəlcədən hazırlamaq tələb olunur mu? Or maybe pre-medications. Or pre-medication, yəni which kind of treatment he should take before the operation? Which diagnostic he should have? Yes, of course.
Very often disease of the thyroid gland is found. Çox zaman belə bir problemin aşkarı ala gəlidir. Hansısa bir digər orqanın müayinəsi və ya müalicə zamanı, məsəl üçün xəstələrin tahikardiyası olduğunda ultrasəs müayinə zamanı qaxanvari vəzdə yoxlanılır. Belə bir şeylər olur. Yəni tamamilə təsadüfən? Təsadüfən, bəli, olur elə bir şey. Pre-treatment before the operation. Pre-treatment, yeah, like no. like with medical treatment, no. or maybe for yes. Okay, I understand. Of course, many patients don't need any treatment before surgery. Çox zaman heç bir belə deyə, qabaqcadan heç bir müalicə ehtiyac olmur. Sadəcə olaraq baxılır laborator müayinələrin nəticəsinə, qarmonların göstəricisinə tutaqam ki, və sinsiqrafiya ehtiyac olur etmək. Amma o müalicə kimi yox, sadəcə müayinə bir metodudur və onun üçün heç bir müalicə etmək lazım deyil. Sadəcə olaraq baxmaq lazımdır düyünün böyük olub olmamasını, yerinə və ya funksiyasının dəyişikliyini baxmaq. Ümumiyyətlə, cərrahi əməliyyatdan, məsələn, götürək ki, bizim qarşımızda işləməyən soyuq bir düyün var. Bu cür insanların əməliyyatdan boyun qaçırmasına nə şəkildə baxar və ümumiyyətlə bu kimi hallarda əməliyyatsız gözləmək uyğundur. Of course, here I shall mention biz artıq bu neçə il ərzində doktoru dəvət etdiyimiz vaxtı 600-dən çox xəstələrə müayinə etmişik, baxılıbdı. Endokrinoloq tərəfdən və doktor Dosil tərəfindən birlikdə və onlardan tək 150 nəfərə əməliyyat göstəriş verilibdi. O deməkdir ki, hər kəsə göstəriş deyil əməliyyat eləməyə, yəni uğuru seçilməlidir. Nə cür soyuq deyindir. They are asking a lot us about their own decision. That's why I've asked it. I knew your answer because it's a science, but many patients are asking us about this kind of their own opinion. Yeah. Bəli xan, bəlkə tamaşaçılarımıza bu ünsiyyəti də tərcümə edəsiniz. Bəli, və doktorların belə söhbəti ondan ibarətdir ki, xəstənin öz rəyi, öz ümumi fikri tək kifayət qədər deyil. Çünki həkim rəy verməlidir, çünki hər bir xəstəliyin özünün bir göstəriciləri var və göstəriciləri var, hansını ki nəzərə almaq lazımdır və onu tək həkim bir fikri deyə bilər. Çox vaxt insanlarımız bilirsiniz, ya müəyyən oxuduqlarının təsiri ilə və ya kimdənsə eşitdiklərinin təsiri ilə özləri həm diaqnoz qoymağa, həm də ki sərbəst qərar verməyə çox yatqın olar. Mən əlbəttə ki, xəstələrimizin mütləq oxuması lazım gəldiyini və öz xəstəliyi haqqında geniş məlumatı olması lazım gəldiyi fikrini tamamilə qəbul edirəm. Ancaq iş qərar verməyə gələndə bunu mütləq professionalla bütün risklərini müzakirə edərək qərar vermək çox daha doğru olardı. Və insanların burada öz-özünə, öz-başına qərar verməsinə mən də şəxsən bir həkim kimi çox qarşıyam və bunun ortaya çıxartdığı fəsadları dəfələrlə şahidi olmuşam. İnanın ki, bu cür şeylərin şahidi olmağı heç istəməzdim. Bəs xərçəngdən danışırıqsa, ümumiyyətlə, əməliyyatdan öncə xərçəngin olub-olmadığını biopsiya metodu ilə müəyyənləşdirmək mümkündür. Yes, biopsy is helpful and if Təbii ki, biopsiya böyük əhəmiyyəti var, çünki düzgün mütəxəssislə olduqda həmin bir nahiyəyə düşdükdə və həmin düyünə düşdükdə tapıla bilər ki, onun xərçəng olub-olmamasını və xərçəngin növünü də tapmağa təbii ki, olar. It is not 100%. Və düyünlərin olması göstəriş olduqda bir balaca bir fərq var. Yəni, düyünlərin 1 santı yarımdan artıq böyük olması təbii ki, daha vacib göstərişdir. Çünki orada əməliyyatın olması vacibdir. Çünki xərçəng xəstəliyinin olmasına daha çox riski var. Təbii ki, 1 santı yarımdan 1 santıdan aşağı olan düyünləri müşahidə etmək olar və xəstələr bir balaca nəzarət altında saxlanıla bilər və hər 3-6 aynan bir ultrasəs müayinəsi ilə həkim nəzarəti altında bunu kontrol etməyə vacib bir şeydir. Təbii ki, onlar artmağa bir istiqaməti varsa, onu saxlamaq heç bir göstəriş yoxdur və təbii ki, əməliyyat etmək lazımdır. Bunu professional insan həyata keçirir. Bəli, bəli, çox professional və düzgün düşmək var faizdir ki, 100% o düyünə düşmək söhbəti var ki, ola bilər ki, düyünün tam özünə düşməmək və bir balaca kənara düşdükdə nəticə tamamilə ayrı bir nəticə verə bilər, amma əməliyyat zamanı tamamilə ayrı bir şəkil göstərə bilər. Məsələn, ümumiyyətlə, hansı xəstələri konservativ müalicəyə vermək olur və konservativ müalicə kifayət qədər effektlidir mi? There are several indications.
But it's a little bit. Məsəl üçün müxtəlif bir xəstəliklər olur qalxanvari vəzində. Məsəl üçün belə bir xəstəlik var, Hashimoto xəstəliyi. O Hashimoto xəstəliyi zamanı belə anti cisimlər var ki, onlar çox yüksək rəqəmlər verir. Və bu laborator testlərinə əsasən burada müalicə kifayət qədər olur ki, bu müalicə etmək və qalxanvari vəzin funksiyasını yerinə yetirmək, yəni düzəltmək. Yəni onu belə bir göstəricilər əməliyyat üçün yoxdur. Yəni bu bir cür xəstəlikdir. Treatment to push down the hormones. Yes, another example. Məsəl üçün belə bir xəstəlik, Graves xəstəliyi, orada qalxanvari vəzin hiperfunksiyası müşahidə olunur. O xəstəlik zamanında müalicə, yəni timazolla müalicə olunur və ancaq orada belə bir faktor var. Bir il müddətində müalicədən sonra heç bir effekt əldə etməsə və ya timazolun müalicəsini dayandırdıqda yenə də hiperfunksiya müşahidə olunursa, təbii ki, əməliyyat daha düzgün olar, yəni bu bir ildən sonra, yəni müalicənin effekti olmadıqda. Ümumiyyətlə, bu fəsad baş verdiyi zaman, məsələn, götürək sinirə bir zədələnmə olduğu zaman, bunun hər hansı bir şəkildə qarşısını almaq olarmı? Yəni, bunun nəticəsində nələr baş verir? The laryngeal nerve. Yəni, laryngeal nerv sinirin haqqında demək istəyirəm ki, o sinir səs tellərinin belə deyək, işləməsini təmin edir və onun bir balaca zədələnməsi səsin dəyişikliyini, yəni tam kəsilməmək, amma sadəcə olaraq səsin kəsilməsini dəyişməsini verə bilər. Bəli. Sinir çox kiçik olduğundan və qalxanvari vəzi çox yaxın yerləşdiyindən çox vacibdir, o çox incə işləmək lazımdır ki, o siniri heç bir zaman sadələnməsin. Və bizim inamet cihazının olmasının köməyi elə ondan ibarətdir ki, biz o cihazın vasitəsilə, elektrod vasitəsilə biz o sinirləri aşkar olduqda və onları fiksə olduqda siqnal keçirilir və səs telləri tərpənir və ondan biz bilə bilərik nə cür nə bu sinir vəzə yaxın və yerləşməsini fiksə edə bilərik. Və yəni, əslində sinirin harada olduğunu qarışdırdığınız zaman, qarışdırdığınız zaman, əgər bu struktura sinirdir yoxsa sinir, deyil, başa bəli, düşmək bəli, üçün, aparatı qoyursan üstünə, səsini işidirsən və salamdır. Və bilirsiniz ki, o sinirə təbii ki, zədələnmir sinir. Yəni, mən doktorun dediyi bir şey təkrarlamaq istəyirəm. Tiroid cərrahiyyəsi təcrübəli cərrahın əllərində təhlükəli deyil. Əslində, təcrübəli cərrah deyirik, amma eyni zamanda təchizat da burada rol oynayır. Ümumiyyətlə, WorkMed klinikasından danışsaq, buradakı şərait qane edirmi? Avropalı mütəxəssisi, mən istərdim ki, biraz bu barədə də danışasınız. Yəni, nə kimi üstünlükləri var? Mən özüm bir balaca təqdimat edim klinika haqqında. Bizim klinikamız neçə ildir fəaliyyət göstərir və müxtəlif xidmətlər göstərir. Həmçinin qalxanvari vəz üzərində əməliyyatlar. Və bizim baş həkimimiz Dr. Əziz Əliyev artıq Amerikada təhsil almış və artıq Almaniyada, Avstriyada təcrübəsi var və indi bu hal-hazırda Avstriyada Linz klinikasında fəaliyyət göstərir və ona görə o aparıcı mütəxəssisləri Avstriyadan Almaniyanı, yəni professor Dostel, professor Reinhardt kimi mütəxəssisləri dəvət edir klinikamıza və birgə burada fəaliyyət göstərirlər. Və əsasən belə deyə nəzərə çatdırmaq istəyərdim ki, bizim avadanlıq haqqında və cərrahiyyə otaqlarımız, reanimasiyon blok, ümumiyyətlə cihazlarla təchiz olunub ki, yüksək səviyyəli ki, bu aparıcı professorla həkimlər burada işləməyə daha rahat olur. Belə məsələn, məlumat üçün elə bayaqki suala bir belə deyə qayıda bilərik ki, həmin laringeal sinirin zədələnməsi söhbəti olduqda, yəni riskin olduğunda aparıcı mütəxəssislərin təcrübəsinə əsasən bizdə yəni yeganə Azərbaycanda yeganə olaraq İnamet kampaniyasının cihazı var, hansı ki, laringeal sinirin monitorinqi üçün köməklik edir. Yəni o fiksə edir hər bir səs tellərini və icazə verir ki, tapmaq olsun, fiksə edib və zədə və ya əməliyyatdan sonra hansısa bir dəyişikliklər əmələ gəlməsin. Anladığım qədər mütəxəssis qonağımız mütəmadi olaraq gəlib və qayıdır və bəli, onun konsultasiyasına yazılmaq üçün nə etməli? When I'm not here, then bizim işimiz belə istiqamətləndirir ki, doktor regular olaraq burada olur və bunun üçün bizim konsultasiya yazılanda, yəni konsultasiyalarımız keçirilir bizim həkim endokrinoloq tərəfindən, hansı ki, professorla birlikdə işləyir və Avropa standartlarına uyğun müayinələri, müalicəni aparır və ona görə ilkin konsultasiyanı həmin bizim həkim endokrinoloq aparır və istiqamət verir ki, əməliyyata bir ehtiyacı varmı bu xəstənin və ya yoxdur və sonra istiqamət verdik
keçdikdən sonra həmin hansı bir miqdar xəstədən o xəstələr ki, hansı ki, doğrudan da əməliyyata ehtiyacı var, doktorla görüş təyin edirik və doktor öz fikrini olaraq çatdırır, öz müayinələrini aparır və əməliyyat haqqında məlumat verir. Bunu elektron şəkildə həyata keçirmək olar mı? Məsələn, internet saytda və yaxud da telefonla? Yes, of course. By telephone and by emails. Yeah. And təbii ki, hansı sual işarəsi yaradığında əməliyyatın olub olmaması haqqında biz təbii ki, həkimimizlə daimi olaraq əlaqədə, yəni ki, email vasitəsilə, telefon vasitəsilə və hansı bir suallar əmələ gəldikdə təbii ki, biz onunla əlaqədəyik və onun rəyini biz qabaqcadan ala bilərik. Good. Biz də minnətdarlığımızı bildiririk. Çox sağ olun ki, təşrif buyurdunuz, məlumatlandırdınız tamaşaçılarımızı. Və xatırlatmaq istəyirəm ki, təbabət bölümünün qonaqları WorldMed klinikasının təmsil edirdilər. Lalə xanım Əhmədova klinikanın tibbi menceri və eyni zamanda həkimi və tanınmış mütəxəssis Avropanın aparıcı mütəxəssislərindən biri Professor Gerd Dastal bizimlə bərabər idi. Thank you very much. Thank you. Let's see you. Natura Siberica, yəni onun dekorativ vasitələri haqqında danışmaq istəyirəm. Əslində, Natura Siberica Rusiyanın ilk üzvü kosmetikasıdır, amma Rusiyadan kənarda, xaricdə də artıq özünü təsdiqləmiş, bir çox dünya miqyaslı, yəni bu sertifikatları almış, yoxlamalardan keçmiş, hətta onların bəzi növləri, yəni İtaliyada və digər ölkələrdə də istehsal olunur. Natura Siberica-nın dekorativ vasitələri arasında xanımlarımızı hər zaman gözəl edə biləcək üsullar var. Bu gözəllik həm də müalicəvi xarakter daşır. Məsələn, göz qələmlərindən danışırıqsa, kiprik tuşlarından danışırıqsa, onlar yarana biləcək, ola biləcək problemlərin qarşısını alırlar. Həm gözəl edirlər sizi, həm də müəyyən dərəcədə profilaktika tədbiri, yəni görmüş olursunuz. Daha da möhkəmləndirirsiniz onları. Bütün makyajların özünü olan ton kremlərin təbii tərkibi düşünürəm ki, xanımların diqqətini çəkə bilər. Çünki istifadə etdiyimiz makyaj üçün nəzərdə tutulan vasitələrdə həqiqətən kimyəvi maddələr çoxdur və biz bunu hiss etmirik, amma müəyyən dövrdən sonra bu kimyəvi maddələr bizim üçün, sağlamlığımız üçün çox təhlükəli ola bilər. Bax, bu təhlükəni yaşamamaq üçün siz təbii ingredientlərdən hazırlanmış dekorativ üsullara üst tuta bilərsiniz. Natura Siberica məhsulları arasında burada kirşanlar da var, ənliklər də var, eyni zamanda göz qələmləri, dodaq boyaları, bütün bunlar siz Azərin hədiyələr dükkanında əldə edə bilərsiniz. Natura Siberica, yabanı otların kosmetikasından gedir söhbət. Natura Siberica, gözəllik təbii olmalıdır. Təmiz İtaliya brendi olan Pasta del Capitano məhsullarından danışmaq istəyirəm. Yəni, onların özəlliyi barədə bunu xüsusilə vurgulamaq istəyirəm ki, onlar həm də müalicəvi xarakter daşıyırlar. Yəni, dişlərin həm də ümumiyyətlə, ağız boşluğunun gigiyenası üçün ən uyğun və kompleks şəklində təmin olunmuş bir məhsullardır. Bu məhsullar arasında həmçinin də bəzi tamaşaçılarımızın özəlliklə diqqətini çəkə biləcək bir məhsul haqqında danışmaq istəyirəm. Söhbət səyahət üçün nəzərdə tutulan Pasta del Capitano komplektindən gedir. Mən hal-hazırda bax bu komplekti sizə göstərmək istərdim. Artıq yaya çox az vaxt qalır və əminəm ki, aranızda yay istirahəti barədə düşünənlər var, hörmətli tamaşaçılarımız. Bu unikal bir yəni kompleks şəklində təqdim olunan komplektdir. Mən qeyd etmək istəyirəm ki, onun tərkibində ağız boşluğunun gündəlik gigiyenası üçün, hətta fövqəladə vəziyyətlər üçün, həmçinin yeməkdən sonra istifadəyə yararlı olacaq lazımi komponentlər var. Tinix tüklü diş fırçası daxildir. Yanında diş ərpindən və kariesdən qorunmanı təmin edən ftor duzları və pirofosfatlarla zəngin olan 25 mg diş pastası da var. Buna əlavə Pasta del Capitano-nun daha bir faydalı vasitəsi var. Spray Pasta del Capitano Fresh adlı, yəni məhsulu biz tövsiyə edə bilərik. Propolis natural antibakterial təsirə malikdir və bundan əlavə tərkibindəki ingredientlər həm də nəfəsi tərəvətləndirir. Yəni anında bunu edir, uzun müddətli bu tərəvət hissini siz hiss edə bilirsiniz. Bu məhsulun tərkibində qazlar, spirt və şəkər yoxdur. Effektivliyi digər Çikarelli məhsulları kimi yoxlanılıb və təsdiqlənib. Rahat qablaşdırmanın sayəsində siz onu cibinizdə də yerləşdirə bilərsiniz və hər zaman ehtiyac duyduqda nəfəsinizi tərəvətləndirmək üçün ondan sevə-sevə cəsarətlə istifadə edə bilərsiniz. Söhbət Pasta del Capitano Fresh Spray-indən gedirdi. Novruz süfrəsindən qida allergiyasına qədər. Menyumuzda şabalıdın rolu.
qida allergiyasinə qarşı xalq üsulları. Reklamlardan sonra çox yaşa proqramındadır.